Zaqatalada məktəbə yıldırım düşüb, nəticədə güclü yanğın başlayıb. Bununla bağlı, Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Yanğından Mühafizə Bölmələri çağırış üzrə cəlb olunub. Hazırda yanğın söndürmə işləri davam edir. Məlumata görə, məktəb binasının dam örtüyü tam yanıb, yanğının sinif otaqlarına keçməsinin qarşısı alınıb. Məlumat üçün bildirək ki, Zaqatala rayonu Əliyabad qəsəbəsində yerləşən orta məktəb 3 mərtəbədən ibarətdir. 360 şagird yerli məktəb 2007-ci ildə istifadəyə verilib. Hazırda məktəbdə 190 şagird təhsil alır.